Hər vaxtınız xeyir olsun, əziz dostlar. Salamlayıram sizi. Azərbaycan TV yenidən efirdədir. Əziz dostlar, əziz tamaşaçılar, ümid edirəm ki, hər biriniz Prezident İlham Əliyevin Novruz bayramı münasibəti ilə Azərbaycan xalqını təbrik çıxışını, nitqini xatırlayırsınız. Prezident İlham Əliyev həmin çıxışında xalqımıza və dövlətimizə satqınlıq mövqeyini tutmuş 5-ci kolonu Azərbaycan xalqını və dövlətini düşməni adlandırmışdı. Və çox keçməmişdi ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli və Milli Şuraçılar həmin o xalqın və dövlətin düşməni və 5-ci kolon ifadəsini öz üzərlərinə götürdülər və dolayısıyla etiraf etdilər ki, onlar həqiqətən də Azərbaycan dövlətinin və xalqının düşmənləridirlər. Əlbəttə, bu məsələdə Azərbaycan cəmiyyəti yekdil mövqeyi var. Hər kəs yaxşı bilir ki, Əli Kərimli və onun başçılıq etdiyi qruplaşma dövlətə satqınlıq mövqeyi tutublar və xalqın düşmənidirlər. Amma çox təəssüflər olsun ki, çox az qism insanlar var idi ki, bu məsələdə tərəddüdlü idilər. Amma son Tofiq Yaqublu ilə bağlı baş verən hadisədə artıq hər kəs əmin oldu ki, başda Əli Kərimli olmaqla bütün cəbhəçilər və milli şuraçılar bu xalqın düşmənidirlər. Nə baş verir, əziz dostlar? Mən sizin üçün aydınlaşdırmaq istəyirəm məsələni. Bilirsiniz ki, bir neçə gün öncə Tofiq Yaqublu sadə bir vətəndaşın maşınını vurub əzib, bu azmış kimi maşından düşərək həmin o zərər vurduğu insanı döymüş, yumruqlamış, hətta onun həyat yoldaşına da əl qaldırmış, əlindəki vintaçanla onlara xəsarət yetirmişdi. Bu barədə hüquq mühafizə orqanları müəyyən məlumatlar da yaydılar ki, artıq vint açan üzərində qan ləkəsi, eləcə də zərər çəkmişə vurulmuş o bədən xəsarətləri nəticəsində yaranmış xəsarətlər qan ləkəsi olan köynək maddi sübut olaraq götürülmüşdür. Və bir sözlə Tofiq Yaqublunu küçənin ortasında, günün günorta çağında həyata keçirdiyi xuliqanlıq əməli sübuta yetirilmişdir və onun haqqında da Nizami Rayon Məhkəməsi cinayət işinin araşdırılması və yekun rəyin verilməsinə bağlı 3 aylıq həbs qəti imkan tədbiri haqqında qərar vermişdir. Amma buna baxmayaraq, Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli, Milli Şuraçılar, Cəbhəçi Trollar hər zaman olduğu kimi onlar istintak prosesinə təzyiq etmək üçün həmin o zərər çəkmiş insanın adı Elxandı, səhv etmirəmsə, sadə bir vətəndaşdır. Onun şəklini, hətta həyat yoldaşının belə şəklini sosial şəbəkədə paylaşmaqla kütləvi şəkildə təhqir etməyə başladılar. Və bu proses bugün də davam etməkdədir və bir daha xüsusi olaraq altına xətt çəkərək, qırmızı xətt çəkərək ifadə edirəm ki, bütün bu təhqirləri Əli Kərimli başladıb. Bunu nə üçün edib Əli Kərimli? Yalnız bir məqsədi var idi, istintak prosesinə, məhkəmə prosesinə təzyiq etmək və Tofiq Yaqublu ilə bağlı bir qəhrəman obrazı formalaşdırmaqdır. Əslində, cəbhəçilər bu cür emosional və radikal davranışları ilə bir çox qaranlıq məqamları aydınlaşdırmış oldular. Birincisi, bugünə qədər Əli Kərimli başda olmaqla bütün cəbhəçi trollar iddia edirdilər ki, Tofiq Yaqublu güya dayandığı yerdə maşın onu vurub və Tofiq Yaqublu bunun şər olduğunu başa düşərək maşından düşməyib. Amma Əli Kərimlinin də digər cəbhəçilərin də paylaşdıqları, bax bu şəkil bir daha sübut edir ki, Tofiq Yaqublu maşında oturmayıb çöldə olub, xuliqanlıq əməli həyata keçirib və zərər çəkən insanlara təzyiq göstərməyə cəhd göstərir. Beləliklə də cəbhəçilər özlərini bir daha ifşa etmiş olublar. İkinci bir məqam isə cəbhəçilər həmin o Elxan adlı sadə vətəndaşın, onun həyat yoldaşının şəklini paylaşmaqla, təhqir etməklə bir daha milli mənəvi dəyərlərimizdən, milli qürur anlayışından, ümumilikdə götürsək, kobud da səslənsə də kişilikdən uzaqdılar. Axı kiminsə həyat yoldaşının
şəklini sosial şəbəkəyə qoyub kütləvi şəkildə təhqir etdirmək nə deməkdir? Bu hansı mənəvi kriteriyalara sıxır? Bu hansı mənəvi sərhədlərə sıxır? Bu kişilikdəndir mi, əli kərimli? Sən siyasi mübarizə aparmaq fikrindəsənsə, bunu siyasi metodlarla etməlisən, daha kiminsə həyat yoldaşını təhqir etməklə yox. Və yaxud da sən Tofiq Yaqublunun günahsız olduğunu sübuta yetirmək istəyirsənsə, ortaya faktlar qoymalısan. Daha bunu Elxan adlı vətəndaşı onun həyat yoldaşının şəkillərini qoyub təhqir etdirməklə eləməli deyilsə, təhqir etdirmək özü bir acizlikdir. Sən Elxanın və onun həyat yoldaşının şəklini sosial şəbəkələrdə paylaşıb təhqir etdirirsənsə, dolayısıyla Tofiq Yaqublunun günahkar olduğunu da ispatlayırsan. Bugünə qədər bütün canlı yayımlarda deyirdin ki, cəhətçilər heç kəsi təhqir etmirlər. Bəs bu nədir? Buyurun, baxın. Şəkilləri bir-bir təqdim edirəm. Yazdığınız rəyləri bir-bir göstərirəm. Siz verdiyiniz sözün üstündə durmursunuz. Siz cəhətçi trollar. İnsanları ancaq təhqir etməklə məşğulsunuz. Və düşünürsünüz ki, kimisə təhqir etməklə istədiyinizə nail olacaqsınız. Amma düşünmürsünüz ki, cəmiyyətdə özünüzə qarşı əks effekt formalaşdırırsınız. Hansı əks effekti formalaşdırırsınız? Bax, bu barədə mən deyim. Mən əminəm ki, cəbhəçilərin, Əli Kərimlinin, milli şuraçıların, həmin o sadə vətəndaşların timsalında, şəklini qoyub təhqir etdirdiklərinizin timsalında böyük çoxluq artıq sizləri qınayır. Cəmiyyətimizin böyük əksəriyyəti Əli Kərimlinin cəbhəçinin bir təhqir maşını olduğunu qəbul edir və bunu şiddətlə qınayır. Elə bu baxımdan çıxış edərək birbaşa Əli Kərimliyə, birbaşa o təhqir kampaniyasını yürüdənlərə müraciət olaraq deyirəm. Bax, bu təqdim etdiyim qadınların şəkilləri. Əli Kərimin həyat yoldaşı, onun qızı, Tofiq Yaqubunun həyat yoldaşı, onun qızı, Gültəkin Hacıbəyli, Sevinc Osman qızının şəkilləri. İndi düşünün ki, Azərbaycanda 2 milyondan artıq sosial şəbəkə istifadəçisi var. Onlar götürsün bu şəkilləri, qoysunlar bir-bir profillərinə və hər gün səhərdən axşama qədər təhqir etsinlər. Əli Kərimli, Tofiq Yaqublu onların qeyrəti namusu olan ailəsinin, həyat yoldaşının, qızının hər gün təhqir olunduğunu necə qəbul edəcək? Ona xoş mu olacaq? Axı, kiminsə qadını təhqir etmək kişilikdən deyil, Əli Kərimli. Bu, siyasi mübarizə deyil. Mən istəyirəm ki, bütün cəmiyyətimiz bilsinlər ki, bu təhqir kampaniyasını həyata keçirənlər kimlərdir? Bax, başında Əli Kərimli dayanır. Ondan sonra Cəmil Həsənli dayanır. Cəbhəçi trollbaşılar İlham Hüseyin, Emir Səlimov, Ayaz Məhərəmli, Nicat Abdullazadə. Bax, onların şəkillərini siz görürsünüz bir-bir. Əgər kimsə bugünə qədər cəbhəçilərin təhqir kampaniyasını qurban olubsa, bax, bu şəxslər həyata keçirirlər o təhqir kampaniyasını. Onların şəkillərini paylaşın, elə eyni etdiyi təhqirləri onlara qarşı edin. Əgər bunu az görürsünüzsə, onların qadınların ailə üzvləri şəkillərini göstərdim sizə. Onları paylaşın, onları təhqir edin. Görün bundan sonra həmin o cəhbəçilərə necə təsir edəcək? Yəqin ki, İlham Hüseyin, Nicat Abdullazadə, Emin Səlimov, Ayaz Məhərəmli, digərləri qəbul edərlər ki, Əli Kərimlinin həyat yoldaşının qızının təhqir olunması hansı səviyyədə effekt verər? Əgər bundan sonra kiminsə ailəsini, qadını təhqir etməmişdən qabaq, cəbhəçilər bir düşünsünlər ki, onların evlərində də qadınlar var. Onları da eyni qaydada təhqir edə bilərlər. Təbii ki, mən çağırış etmirəm ki, kimsə təhqir etməyə başlasın. Sosial şəbəkələr təhqir platforması deyil. Sosial şəbəkələr normal ünsiyyət, fikir mübadiləsi platformasıdır. Amma gələk, nakişilik edənlərə bir kişilik sübut edəsən ki, onlar bir daha milli mənəvi dəyərlər haqqında, milli qürur haqqında da bir düşünsünlər ki, Azərbaycan cəmiyyətində təhqir qəbul olunmaz bir məsələdir. Kimisə qadınını, kimisə bacısını, kimisə yoldaşını təhqir etmək yol verilməzdir. Bu kişilikdən deyil. Əli Kərim, birbaşa sənə müraciət ünvanlayıram. Bu təhqir kampaniyasını dayandırmalısın. Sən özün düşünəsən ki, sənin də evində həyat yoldaşın qızın var.
Sabah sənə qarşı da belə bir təhqiq kampaniyası başlaya bilər. O zaman nə edəcəksən? O zaman başlayacaqsan ki, hakimiyyət sənə qarşı təhqirə başlayır. Xeyr, hakimiyyət bugünə qədər istəsəydi, sənə qarşı təhqiq kampaniyasını başladardı. Amma hakimiyyət milli mənəvi dəyərləri də, milli qüruru da, kişiliyi də, ailə dəyərlərini də səndən də, cəbhəçilərin hamısından da üstün tutduğunu dəfələrlə sübut edib. Bugün də həyata keçirdiyi o yaşlılara dəstək kampaniyası da bunu sübut edir. Və sən nə edirsən? Oktay Gülaliyeva güya yardım eləmək məqsədi ilə Heydər Əliyev fondunun fəaliyyətini ləkə salmaq üçün aksiya təşkil etmişdiniz, marafon təşkil eləmişdiniz. Güya 11 min manat yığırdın, kişi kimi gəldin, güya kişilik elədin, cibindən 500 manat çıxartdın, yazdırdın vərəqə. Bəs indi hökumət özü fond yaradıb Azərbaycan xalqına yardım eləmək üçün. Niyə gedib 1 manat yazdırmırsan? Niyə sənin o cəbhəçilərin 1 manat da olsun aparıb onun fonda götürmür ki, mənim xalqımın sağlamlığına sərf olunacaqdır? Özünü bu qədər kişi, özünü bu qədər milli mənəvi dəyərlərə sadiq, qüruru olan biri hesab edirsənsə, təhqir kampaniyasını dayandır. Və cəmiyyət üçün, xalqımız üçün faydalı olan işləri gör, səmərəli olan bir fəaliyyət həyata keçir. Əgər belə bir sənin fikrin yoxdursa, belə bir düşüncən yoxdursa, o zaman çəkil kənara, siyasətdən də uzaqlaş. Bir daha xatırladıram, əziz dostlar, əziz tamaşaçılar, sosial şəbəkələrdə təhqir həyata keçirənlərlə bağlı mütləq hüquq mühafizə orqanlarına müraciət etmək lazımdır. Biləsiniz ki, Cinayət Məcəlləsinin 147 və 148-ci maddələri Azərbaycan vətəndaşlarının hər birinin hüququnu müdafiə edir. Bir daha mən hüquq mühafizə orqanlarına müraciət edirəm. Elə ilk müraciəti mən edirəm. Nicat Abdullazadə, Emil Səlimov, İlham Hüseyin, Ayaz Məhərəmli, Gültəkin Hacıbəyli, Cəmil Həsənli, elə Əli Kərimin özü, həmin o Cinayət Məcəlləsinin 147 və 148-ci maddələrini pozurlar. Onlar sosial şəbəkələrdə öz adlarından və saxta hesablardan istifadə edərək ayrı-ayrı sadə vətəndaşları təhqir edirlər. Təhqir yollarla özlərinin siyasi məqsədlərinə nail olmağa çalışırlar. Mən bir daha xahiş edirəm hüquq mühafizə orqanlarından bu müraciəti dinləsinlər və həmin şəxslərlə bağlı Cinayət Məcəlləsinin 147 və 148-ci maddələrindən irəli gələn tələbləri həyata keçirsinlər. Onlardan bəzilərini artıq həbs etməyin vaxtıdır. Həbs etsinlər ki, bu cəmiyyət də görsün ki, sözün həqiqi mənasında sosial şəbəkələrdən təhqir platforması kimi istifadə edən cəbhəçilərə qarşı hüquq mühafizə orqanları öz gücünü göstərdilər. Tədbir gördülər və bundan sonra heç kəs Əli Kərimli kimilərinin təhqirlərindən qorxub qaçmasınlar. Mən düşünürəm ki, bundan sonra cəmiyyətimiz daha da ayaq sayaq olacaq. Bu cür 5-ci kolonlara, satqınlara, düşmənlərə qarşı açıq mübarizə aparacaqlar. Onların təhqirləri ilə bağlı hüquq mühafizə orqanlarına müraciət edəcəklər ki, hüquq mühafizə orqanları da tədbir görəcəklər, beləliklə də biz cəbhəçilərin təhqir kampaniyalarını aradan qaldırmış olacaq. Bu işdə hər birinizə uğurlar, əziz dostlar. Sağ olun, salamat qalın. Əli Kərimlidən bu millətə kömək olmadı, kim onun başına oldu? Elə İlham Əliyev yaxşı.